hoş geldin diyelim. Gelen gönüllerin mübarek olsun. El çalan ellerin var olsun. Hoş günler yuvasız. İnanın olsun ki sizin bağlarınızın toyunu eşleşen. Həsən mənim babamdır. Həm də dədəmdir. O cümlədən də nəvəmdir. Mən arzu edirəm ki, nəticəm də Həsən olsun. Bir, nəvələr yaşayar baba adıyla, atalar yetimliyi duymasın deyə. Allah canınız salamat edəsin. Çox sağ olun. Çox məncədə xoş oldu sənətkarlara mən. Minnettarlığım benim, minnette Yusuf kardeşlerim benim. Sağ olsun, iştirakçılarım da kalmasın. O zaman sana sana hoş olsun. Çok sağ olayım. Allah razı olsun. Hemşe bile koyular sakin sakin olsun. Çok sağ olun. Çok sağ olun. Sağ olun. Bravo. Bravo.